Budur. Azar Işığın Kürdəmir rayonunda yerleşen iş. Işığ dairəsinin Işığ dairəsi Minqəçevdə yerleşen Işığ dairəsində tabiçiliyində yerleşir. Tabiçiliyindədir. Ora buranı Maşin və Məhəmməd təmin edir. Budur onların orada Əhməd müəllim var. O, bu işlərə birbaşa o cavab dedi. 5-6 ay bundan öncə əsaslı təmirdən gəlmiş Belarus markalı traktor. Budur. Bunun nəinki traktora, heç antikvar bir texnika kimi muzeyə qoyulmalıdır. Budur bunun xodlama mexanizmi, müasir tros. Dartıb xodlamaqdan başqa əlacı yoxdur. Sürücü hər sabah gəlib, kimsə tapıb onu batıb xodlamalıdır. Bu da traktorun müasir gündə, bugünkü gündə olan vəziyyəti. Şüşələri taxtadan bərkidirilib. Qapıları telinlə bağlanıb. Budur bunun, budur. Əhməd müəllimin Kürdəmirə göndərdiyi texnikaların bugünkü vəziyyəti. Baxın, baxın, buna əgər texnika demək olarsa, soruşanda deyir ki, Azərişığın maddi imkanlara çatmır. Qabaq deyirlərdi ki, işıq pulu yığa bilmirik, əhali işıq pulu vermir. İndi smart kart yerləşdirilib, birbaşa əhali pulun əvvəlcə ödənişlə edir. Yaxşı, indin adını nə qoyurlar? Budur. Yağ axıb, hər şeydə, bu da texnika adlı bir şey yoxdur. Bax, qapı şunlarla bağlanıb ki, açılmasın. Güya tərəqdirsin təhlükəsizlik üçün. Budur. Buna nə ad vermək olar? Baxın, ay cəmaat, mən bilmirəm, başım çıxıb. Bax, siz mənə başa salın görürüm. Bunun adını nə qoymaq olar? Təkərlər partlayıb, baxın, bax, budur. Bax, təkər partlayıb, bununla yola çıxıb, Ucqar kətlərdə kanal qazmağa gedirlər, quyu qazmağa. Bu da traktor həmən idarənin yer qazan mexanizmidir. Bax, bu da bunun axasında baltası yer qazmaq üçündür, budur. Telinlə bağlı və ki, sürücü düşməsin. Bıçaq bu qədər dayanmır, balta. Budur bunun, buna təkərləri. Buna nə demək olar? Hansı texnikadan bura söhbət gedə bilər ki, bu texnika kimdə tərəfindən təmir olunur və yaxud da baxılır? Buna başam düşmürəm. Azərişığın, yəni bu qədər çöküblər ki, bu qədər sahibsizlikdir ki, buna bax, trosa bax, trosa, tros. Bağla, bax, bax. Hər sabah traktoriz, yazıq. Bunu daha da xodluyur, bütün günü söndürmür ki, xodlamaq mümkün deyil. Xaş eləm siz deyin, ay millət. Bu da bunun qabağı atvalı. Qabağına bax, bax. Bax, çürüyüb, əldən gedib, 5-6 ay bundan qabaq öncə əsaslı təmirdən gələn traktorun bu vəziyyətdə olmanı kim deyə bilər ki? Bax, budur, buna bax. Axan yağlara bax. Hər tərəf yağın, poxun içində. Bala, bax, budur. Baxın, baxın. Tabi, mən söz demirəm. İndi söz sizinkidir. Özünüz qiymət qoyun.